dinləndirməkdə ayrılır. Mən də istəyirəm ki, Azərbaycan Respublikasının bayrağını həsr etdiyim 9 şəhərin birini ifa edəyim. Qeyd etmək istəyirəm ki, bu şəhər keçən edəri ən yaxşı bayraqlı şəhərlərə müsabiqəyə layiq gördü. Bundan əlavə də Azərbaycanın bəzi öz ünvanlarına dərin olur. Şəhər 3 rəngli bayraq aldı. 3 rəqəmi müqəddəs bir rəqəmdir mənim üçün. Çünki mənim bayrağım 3 rəngdən ibarətdir. Üstdəki rəng mavidir, ortadakı qırmızı, yaşıl rəngsə sonuncu, bəzəyir bayrağımızı. Mavi rəng türkçülüyün mənasının rəngidir, ortadakı qırmızı müasirlik rəmzidir. Yaşıl rəngsə dinimin, imanımın rəmzidir, müsəlmanlar yaşayan ölkənin çələngidir. 8 rəqəm də müqəddəs bir rəqəmdir mənim üçün. Çünki mənası vardır şanlı vətənin üçün. Bayraqdakı ulduzun 8 gülşəsi vardır. Çünki yurdumun adı 1-8 Hecazdır. Bayrağımın ölçüsü 1-2-yə nisbəti ortadakı aypara, İslamın işarəti. Ulduzun ortasında mövcud olan od alov, əcdadımın dinini, imanının rəmzidir. Çox sağ olun.